2021-ci ilin dövlət büdcəsinin əsas prioritetləri əhalinin sosial müdafiəsi, dövlətin milli təhlükəsizliyinin və müdafiə qabiliyyətinin gücləndirilməsi, müharibənin nəticələrinin aradan qaldırılması, işğaldan azad olunmuş ərazilərin bərpa edilməsi və yenidən qurulması, COVID-19 pandemiyasına qarşı mübarizə tədbirlərinin davam etdirilməsidir. İşğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturun yaradılması məqsədi ilə 2021-ci ilin dövlət büdcəsində 2,2 milyard manat vəsait nəzərdə tutulmuşdur. Gələn il hərbi qulluqçuların və şəhid ailələrin maddi sosial vəziyyətinin yaxşılaşdırılması, onların zəruri ehtiyacların təmin edilməsi, maddi, tibbi və digər sosial xərclərin ödənilməsi dövlətin diqqət mərkəzində də saxlanılacaqdır. Hörmətli millət vəkilləri, bildiyiniz kimi 2020-ci ilin dövlət büdcəsinin layihəsi və büdcə zərfinə daxil olan sənədlər dünən parlament komitələrinin iclaslarında geniş müzakirə olunmuşdur və Milli Məclisin plenar iclasına tövsiyə edilmişdir. Hesablama Palatası da büdcə zərfi barəsində müsbət rəyini bildirmişdir. Mən hesab edirəm ki, aparacağımız müzakirələr səmərəli olacaq. Burada biz millət vəkillərinin dəyərli təkliflərini dinləyəcəyik. Hörmətli həmkarlar, 2020-ci il Azərbaycan Respublikasının dövlətçilik və müstəqillik tarixinə möhtərəm Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə işğal altında olan ərazilərin azad edilməsi, işğalçı Ermənistan üzərində qazanılan parlaq hərbi siyasi qələbə ilə həkk olunmuşdur. Ali Başkomandamızın iradəsi, ordumuzun rəşadəti və şəhidlərimizin qanı bahasına qazanılan bu möhtəşəm və tarixi qələbə Azərbaycanın gücünü bütün dünyaya göstərdi, xalqımızın uzun illər davam edən mənəvi istirabdan xilas etdi, hər bir Azərbaycanlıya tarixin heç bir dönəmində yaşamayan hissləri yaşatdı. Bu qələbə uzun illərdir ardıcıl olaraq böyük işgüzarlıq, peşəkarlıq və ən əsası vətənə və xalqa sevgi ilə Azərbaycanın bütün resurslarının bir dəmir yumruq kimi birləşməsi hesabına mümkün olmuşdur. Bu dəmir yumruq hələ uzun illər düşməni ölkəmizə təhlükə yarada bilməyəcək bir hala salmışdır. Bütün dünya üçün 2020-ci il itirilmiş bir il sayılsa da, Azərbaycanlılar üçün bundan sonra 2020-ci il qazanılmış il sayılacaqdır. Biz öz ərazi bütövlüyümüzü bərpa etməklə yeni bir dövrə qədəm qoyduq. Bu yeni mərhələdə qarşımızda həm də işğaldan azad olunan ərazilərin bərpa və yeni döngürmə işlərinin aparılması, lazımi infrastrukturun yaradılması, öz doğma yurtlarına qayıtmaq istəyən vətəndaşlarımızın yaşayışı və işgüzar fəaliyyəti üçün şəraitin təşkil edilməsi kimi mühüm bir çağırışlar yaranmışdır. Biz ilk dəfə olaraq vətən müharibəsində qalib gəlmiş bir dövlətin büdcəsini qəbul etmək ərəfəsindəyik. 2020-ci ilin əvvəlindən başlayaraq dünyada yeni növ koronavirus pandemiyasının sürətlə yayılması, iqtisadi fəaliyyətin zəifləməsinə və qlobal məcbu tələbin daralmasına səbəb olmuşdur. Dünya neft bazarında qiymətlərin kəskin ucuzlaşması, iqtisadi böhranın əhatəliyini və kəskinliyini daha da artırmışdır. 2020-ci il Azərbaycan 3 cəbhədə pandemiya ilə qlobal böhran və işğalçı Ermənistanla mübarizə aparmış və bunun üçün kifayət qədər resurslarını səfərbər etmişdir. Pandemiyanın Azərbaycan iqtisadiyyatına mümkün mənfi təsirinin azaldılması, əhalinin sosial rifahının qorunması və iqtisadi inkişafın davamlılığının təmin edilməsi üçün dövlət tərəfindən həyata keçirilən tədbirlər ölkə iqtisadiyyatının tənəzzül fazasına daxil olmasının qarşısının alınması mümkün olmasa da, amma onun daha da kəskin enişinin qarşısına alınmışdır. 2020-ci ilin dövlət büdcəsinin dürüstləşməsi zamanı büdcə mexanizmlərinin təkmilləşməsi və xərclərin artırılması, əhəmiyyətli miqyasda iqtisadi və sosial dəstək proqramlarının hazırlanması və icra olunması, iqtisadiyyatın lazımi resurslara malik olması və bütün bu tədbirlərin dövlət başçısının daim diqqətində olması iqtisadiyyatımızı kəskin şoklardan qorumuşdur. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 19 mart tarixli sərəncamına əsasən dövlət büdcəsi, dövlət fondları və digər mənbələrdən maliyyə resurslarını səfərbər edilərək ümumi dəstək paketi 3,5 milyard məbləğində nəzərdə tutulmuş və ümumilikdə 3 milyondan çox insanı və vətəndaşı əhatə etməsinə hesablanan tədbirlər həyata keçirilmişdir. Ardıcıl olaraq həyata keçirilən iqtisadi və sosial dəstək proqramları onların əhatə dairəsini sonralar daha da artırmışdır. Bu ilin 11 ayının sosial iqtisadi göstəricilərinə görə ölkəmizdə ümumdaxili məhsul 4,3%, qeyri-neft sektoru isə 2,9% azalmışdır. Bu göstəricilər İqtisadiyyat Nazirliyi tərəfindən cari ilin avqust ayında bizə təqdim olmuş proqnozlarla demək olar ki, üst-üstə düşmüşdür. Amma bu azalmalara baxmayaraq, qeyri-neft sənayesində 11,4%, kənd təsərrüfatında 2%, informasiya texnologiyaları və rabitə sektorunda 1,6% artım qeydə alınması,
büdcə gəlirlərinin və vergi daxil olmalının proqnozdan artıq icra olunması iqtisadiyyatımızın dayanıqlılığından xəbər verir. Belə bu bir faktdır ki, 2000-ci ilin bütün çətinliklərinə baxmayaraq, Azərbaycanda makroiqtisadi sabitlik müşahidə edilmiş, inflyasiya 2,8%, manatın məzənnəsi isə sabit qalmışdır. Bütün bu dayanıqlıq Azərbaycan Prezidenti tərəfindən aparılan iqtisadi islahatların və onların hədəfli icra edilməsinin nəticəsində mümkün olmuşdur. Yeri gəlmişkən, keçən həftə Dünya Bankı tərəfindən Doing Business 2020-ci il hesabatı üzrə apardığı araşdırmaların nəticəsi elan edilmiş. Azərbaycan 191 ölkə arasında 6 pillə daha irəliləyərək 28-ci yerə layiq görülmüş və dünyanın ən çox islahat aparan 10 ölkəsindən biri elan olmuşdur. Beləliklə, 2020-ci ilin iqtisadi dayanıqlıq 2021-ci il üçün ölkə iqtisadiyyatının artım mərhələsində qədəm qoymasına imkan yaratmışdır. Təqdim olunmuş iqtisadi proqnozlara görə 2021-ci ildə ölkəmizdə ümumdaxili məhsulun 3,4% artacağı, qeyri-neft sektorunun ÜDM-də payının 70,5% çatacağı, inflyasiyanın 3% olacağı, manatın məzənnəsinin isə sabit qalacağı planlaşdırılır. Özəl sektorun iqtisadi artımında və büdcə gəlirlərində iştirak payının artırılması üçün növbəti ildə də mühüm stimullaşdırıcı tədbirlərin həyata keçirilməsi planlaşdırılır. 2021-ci ildə cari əməliyyatlar balansında ümumdaxili məhsulun 0,2% səviyyəsində, yəni təqribən 104,8 milyon ABŞ dolları həcmində profisit proqnozlaşdırılır. Növbəti illərdə cari əməliyyatlar balansının profisitinin getdikcə artması da gözlənilir. Belə bir makroiqtisadi şərait üçün təqdim edilmiş 2021-ci ilin dövlət büdcəsinin gəlirlərinin 2020-ci ilin düzləşmiş büdcə gəlirlərinə nisbətən 1 milyard 303 milyon manat artıq proqnozlaşdırılması və beləliklə də ümumi həcminin 25 milyard 427 milyon manat olması məqbul hesab edilmişdir. Gəlirlərin artan hissəsinin qeyri-neft sektoru hesabına təmin olunması və bu zaman yeni alətlərdən istifadə olunması da vacib məqamlardan biridir. Dövlət neft fondunun transferinin sabit qalması və növbəti 3 il ərzində onun azaldılması ilə bağlı planlar fikrimizcə vacibdir. Büdcə gəlirlərini qeyri-neft sektoruna daxil olmaların 3,8% artaraq 45,8% çatması büdcənin dayanıqlığını artıran amillər kimi tərəfimizdən hesab edilmişdir. Ümumiyyətlə qeyd edim ki, son 10 ildə bu rəqəm 26%-dən 45,8%-ə qədər artmışdır. Vergi xidməti üzrə daxil olmaların payında qeyri-neft sektorunun payının növbəti ildə 78%-ə çatması müsbət amildir. Qeyd edim ki, bu göstərici son ildə 50%-dən 78%-ə qədər artmışdır. Hesab edirik ki, dövlət büdcəsində neftin bir barelinin qiymətinin 40 dollar götürülməsi aparılan təhlillərə uyğundur. Beynəlxalq təşkilatlar tərəfindən verilən proqnozlarda 2021-ci ilin neftin bir barelinin orta illik qiymətinin 41-43 dollar arasında dəyişəcəyi bildirilir. Eyni zamanda aparılan vaksinasiya nəticəsində 2021-ci ilin ikinci rübündən etibarən iqtisadi aktivliyin bərpa olunacağı ilə bağlı proqnozlar neftin qiymətinin daha 15% artacağı ilə bağlı planlar mövcuddur. Bu təhlillər nəticəsində neftin bir barelinin qiymətinin dövlət büdcəsində 40 dollar götürülməsi doğru hesab edilmişdir. 2021-ci il və sonrakı 3 il üçün dövlət və icmal büdcələrinin layihəsi, büdcə sistemi haqqında Azərbaycan Respublikasının qanunu, möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin müəyyən etdiyi ölkənin qeyri-neft sektorunun davamlı və rəqabət qabiliyyətli inkişafı, habelə dövlətin iqtisadi siyasətinin prioritet istiqamətləri üzrə qarşıda duran vəzifələr əsas götürülməklə tərtib edilmişdir. Layihənin tərtibi zamanı İqtisadiyyat Nazirliyinin hazırladığı 2021 və 2024-cü illər üzrə ölkənin makroiqtisadi proqnoz göstəriciləri, o cümlədən 2021-ci ildə ümumi daxili məhsulun 3,4%-lik, qeyri-neft ümumi daxili məhsulun isə 3,1%-lik artım sürəti əsas kimi qəbul edilmiş. Tərəfimizdən dövlət və icmal büdcələrinin gəlirlərinin hesablanmasında bir barel xam neftin satış qiyməti 40 ABŞ dolları səviyyəsində, manatın ABŞ dolları qarşı mübadilə məzənnəsi isə 1 manat 70 qəpik səviyyəsində götürülmüşdür. Növbəti ilin büdcə vergi siyasətinin əsas sütunu kontrsiklik büdcə siyasətinin davam etdirilməsi təşkil edəcəkdir. Burada əsas məqsəd gələn ildə də koronavirus pandemiyasının iqtisadiyyata göstərdiyi mənfi fəsadlara rəğmən düzdür qeyd olunmalıdır ki, xəstəliklə mübarizə üçün vaksinasiyanın gələn ilin əvvəlindən artıq başlanılacağı barədə xoş xəbərlər nəzərə alınsa da, dövlət tərəfindən iqtisadiyyata əlavə pul təklifi və bəzi vergi güzəştlərinin verilməsi yolu ilə iqtisadi prosesləri canlandırmaq,
iqtisadi aktivliyə, sahibkarlığın fəaliyyətinə əlavə təkan vermək, Qarabağın işğaldan azad olunmuş rayonlarımızın ölkə iqtisadiyyatına sürətli reinteqrasiyasını təmin etməkdir. Bu isə növbəti ildə də əlavə xərclərin maliyyə təminatının yaradılması məqsədi ilə Dövlət Neft Fondunun dövlət büdcəsinə transfertinin cari ilin dəqiqləşdirilmiş büdcəsindəki səviyyədə yəni 12,2 milyard manat səviyyəsində saxlanılmasını, Mərkəzi Bankın dövlət büdcəsinə çatacağı sərbəst mənfəətinin qalığının, dövlət borcu və zəmanəti üzrə öhdəliklərin təminat fondunun transfertinin dövlət büdcəsinin gəlirlərinə yönəldilməsini, həmçinin büdcə kəsirinin onun maliyyələşdirilməsi üçün dövlət borcunun artırılmasını və müvafiq olaraq dövlət borclanma strategiyasına düzəlişlərin edilməsini şərtləndirmişdir. 2021-ci il və sonrakı 3 ildə qeyri-neft sektorunun dinamik inkişafı, həmin sektordan daxil olmaların qeyri-neft ümumi daxili məhsulda və büdcə gəlirlərində xüsusi çəkisinin artırılması, qeyri-neft ixracının əhatə dairəsinin və nomenklaturasının genişləndirilməsi, kiçik və orta sahibkarlıq sahəsində stimullaşdırıcı vergi islahatların, həmçinin dövlət dəstəyinin davam etdirilməsi, azad rəqabət mühitinin inkişaf etdirilməsi və təşviqi növbəti illərdə də büdcə vergi siyasətinin əsas vəzifələri kimi qarşımızda durur. Dövlət maliyyəsinin idarə olunmasının təkmilləşdirilməsi istiqamətində büdcə xərclərinin daha səmərəli, qənaətli və məqsəd yönlü istifadəsinin təmin edilməsi üçün orta müddətli xərclər çərçivəsinin və nəticə əsaslı büdcənin tədbiqinə növbəti ildən 3 pilot sektoru təhsil, kənd təsərrüfatı, ekologiya üzrə başlanılır. İqtisadi Şuranın yaradılması ilə bağlı Cənab Prezidentin müvafiq fərmanı ilə müəyyən edilmiş vəzifələrə uyğun olaraq, 2021-2024-cü illərdə sosial-iqtisadi inkişaf siyasətinin aşağıdakı strateji məqsədləri müəyyən edilmişdir. Makroiqtisadi sabitliyin qorunub saxlanılması və fiskal dayanıqlığın gücləndirilməsi, iqtisadiyyatdə şəffaflığın artırılması, milli iqtisadiyyatın və ixracın rəqabət qabiliyyətinin yüksəldilməsi, dövlət mülkiyyətində olan müəssisələrin səmərəliyinin artırılması, özəl investisiyaların genişləndirilməsi ilə prioritet sektorlarının inkişafının təmin edilməsi, milli innovasiya ekosisteminin inkişaf etdirilməsi və insan kapitalının inkişafının sürətləndirilməsi, bilik iqtisadiyyatının rolunun artırılması, regionların davamlı və tərazlı inkişafının təmin edilməsi, o cümlədən Qarabağa böyük qayıdışla bağlı işğaldan azad edilmiş ərazilərin yenidən qurulması və iqtisadi potensialının işə salınması, pandemiya və postpandemiya dövründə əhalinin sağlamlığının qorunması, sosial müdafiə və təminatının gücləndirilməsi və nəhayət ekoloji tarazlığın qorunması, məhdud resurslardan, o cümlədən su resurslarından səmərəli istifadənin təmin edilməsi və yaşıl iqtisadiyyatın təşviq edilməsi. Mən sizi beynəlxalq təşkilatların proqnozları ilə də tanış etmək istərdim. Beynəlxalq təşkilatların hesabatlarında növbəti il üçün Azərbaycan iqtisadiyyatı ilə bağlı artım gözlənilir. Belə ki, Dünya Bankının oktyabr ayında dərc edilmiş hesabatına görə Azərbaycan iqtisadiyyatının 2021-ci ildə 1,9% artması proqnozlaşdırılmışdır. Beynəlxalq Valyuta Fondunun oktyabr ayında dərc edilmiş hesabatında isə 2021-ci ildə Azərbaycan iqtisadiyyatının 2% artması proqnozlaşdırılmışdır. Bu proqnozlarla müqayisədə İqtisadiyyat Nazirliyi daha nikbin mövqeydən çıxış edir. Eyni zamanda qeyd edilməlidir ki, mən proqnozlar barədə söz açarkən qeyd edilməlidir ki, hal-hazırda proqnozlar qeyri-müəyyənlik şəraitində baş verir. Mən burada ilk növbədə dünya bazarlarında və pandemiyanın təsirindən irəli gələn qeyri-müəyyənliyi nəzərdə tuturam. Nikbinliyimizin isə əsas səbəbi iqtisadi təhlillərə əsasən 2021-ci ildə və orta müddətli dövrdə ölkənin sosial-iqtisadi inkişaf proqnozlarında Qarabağa böyük qayıdış və işğaldan azad edilmiş ərazilərin bərpa edilərək ölkə iqtisadiyyatına tam inteqrasiyası sayəsində nəzərdə tutulan dövlət siyasətimizdir. Heç şübhəsiz ki, bu növbəti illərdə bizim ölkənin iqtisadiyyatında olan inkişaflara ən böyük təsir amili olacaqdır. Onu da qeyd edim ki, bununla bağlı konsepsiya hazırlanaraq artıq təqdim edilib və onun bazasında hazırda dövlət proqramı və fəaliyyət planı hazırlanmaqdadır. Konsepsiya Baş Nazirin rəhbərliyi ilə İqtisadi Şurada müzakirə edilmiş
və aidiyyəti üzrə təqdim edilmişdir. İşğaldan azad edilmiş ərazilərin bərpası ilkin mərhələdə, ilk növbədə tikinti sektoruna güclü təsir edəcək və bunun üçün dövlət büdcəsi ilə yanaşı özəl sektorunda maliyyə resursları mühüm rol oynayacaq. Bu amili, ha belə dünya iqtisadiyyatində qeyri-müəyyənliklərin hələ də qalmasını, ölkə iqtisadiyyatının neft-qaz gəlirlərindən asılılığın azaldılması və sürətlə şaxələnməsinin müəyyən vaxt tələb etməsini nəzərə alaraq, 2021-2024-cü illərdə ölkənin sosial-iqtisadi inkişaf proqnozları bir neçə ssenaridə hazırlanmışdır. Orta müddətli dövrdə Şaxdəniz layihəsi üzrə qaz hasilatının yüksəlməsi, həmçinin yeni yataqlardan neft-qaz hasil edilməsi və OPEC Plus razılaşmasının evolüsiyası bu sektorda artıma təsir edəcək. Cənub qaz təhlizi, TANAP layihəsi, TAP layihəsinin tamamlanması ilə Xəzər dənizinin qaz ehtiyatlarının Avropa bazarlarına çatdırılması nəticəsində bu dəhlizin əsas resurs bazası olan Şaxdəniz 2 yatağının tam miqyaslı işlənməsi növbəti illərdə neft-qaz sektorunun artımını dəstəkləyəcək. Pandemiyadan sonra dünya iqtisadiyyatında bərpanın proqnozlaşdırılması, ölkə iqtisadiyyatının inkişafının yeni driverlərinin hərəkətə gətirilməsi və ixrac yönümlü fəaliyyət sahələrinin inkişafının sürətləndirilməsi istiqamətində həyata keçiriləcək islahatlar növbəti illərdə qeyri-neft sektorunda ÜDM-in artımını dəstəkləyəcəkdir. Cəhirdə mürəkkəb şəraitdə ölkədə makroiqtisadi sabitlik qorunub saxlanmışdır və hesab edirəm ki, bu cəhirdin ən başlıca iqtisadi yekunlarından biridir. Noyabr ayında illik inflyasiya 2,14% təşkil etmişdir ki, bu da Mərkəzi Bankın hədəf proqnozundan və o cümlədən də hökumətin cəhir il hədəflərindən əhəmiyyətli aşağıdır. Neftin qiymətinin əhəmiyyətli yenilməsi ilə pandemiya krizinin başlanğıcında mart-aprel aylarında valyuta bazarında negativ gözləntilər, mən hətta deyərdim ki, bir qədər panik davranış formalaşmışdır. Valyuta aksiyonlarında tələb qəflətən 3,4 dəfəyə qədər yüksəlmiş, iqtisadiyyatın dollarlaşması sürətlənmişdir. Lakin Azərbaycan hökuməti və Mərkəzi Bank tərəfindən situasiyada vaxtında verilmiş reaksiya, bazar tələbatının tam ödənilməsi, olduqca mürəkkəb pandemik bir situasiyada bank sektorunun mübadilə məntəqələrinin işinin effektiv təşkili, bazarla açıq, şəffaf kommunikasiya problemi tez bir zamanda həll etməyə imkan vermişdir. Həyata keçirilmiş qabaqlayıcı tədbirlər nəticəsində milli valyutanın, manatın sabitliyinin qorunması təmin edilmiş, bu da inflyasiyanı və inflyasiya gözləntilərinin dairini cari ildə aşağı səviyyədə idarə etməyə imkan vermişdir. Müdürlükdə son illər ərzində pul kredit siyasətinin həm pulun dəyəri uçat dərəcəsinin azaldılması, həm də pulun kəmiyyət kanalları ilə yumşaldılması davam etdirilmişdir. Cari ildə uçot dərəcəsi 7,5%-dən 6,125%-ə yendirilmişdir. Ümumilikdə uçot dərəcəsi 18-ci ildən başlayaraq 15% səviyyəsindən 2,4 dəfə aşağı salmışdır. Pul kəmiyyət yumşaldılması baxımından da manat pul bazası ilin əvvəlindən təxminən 5% artmışdır və 2018-ci ildən bəri iqtisadiyyata pulun təklifi 50%-ə qədər artmışdır ki, bu da imkan vermişdir ki, bütünlükdə iqtisadiyyatda kredit aktivliyi təmin olunsun və ödəniş sistemasının fasiləsiz və stabil işi təmin olunsun. Monetar şəraitin yumşaldılması kredit şərtlərinə də təsir göstərmişdir. 18-ci il əvvəlindən bəri yeni kreditlər üzrə orta faizlər 5,5%-i aşağı düşmüşdür. 2020-ci ildə maliyyə sabitliyi siyasəti maliyyə bazarlarının və bank sektorlarının sabitliyinin təmin olunmasına yönəldilmişdir. Cari ildə bank sektorunun sağlamlaşdırılması istiqamətində radikal addımlar atılmış, dayanıqlığını itirmiş 4 bank sistemdən kənarlaşdırılmışdır. Bu banklar üzrə 24.000-dən çox əmanətçiyə 614 milyon manat əmanət tam şəkildə qaytarılmışdır. Cari ildə iqtisadi subyektlərin maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi dəstəklənmişdir. Bağlanmış banklar nəzərə almaqla bank sektoru üzrə 11 ayda biznes kreditləri 1%, ipotek kreditləri 12% artmış, əksinə istehlak kreditləri isə 4,5% azalmışdır. Bank kreditlərində problemli kreditlərin payı il ərzində bir rəqəmli səviyyədə qalmaqdadır. Hazırda bank sektorunun kapital adekvatlığı normativ tələbi əhəmiyyətli üstələyir, bank sektorunun likvidliyi kifayət qədər yüksəkdir və normativ tələbələri 2 dəfə üstələyir. Möhtərəm Prezidentin mart ayında imzaladığı sərəncama və Nazirlər Kabinetinin anti-böhran planına uyğun olaraq Mərkəzi Bank pandemiyadan təsirlənən əhali, biznes və maliyyə institutları üçün bir sıra tənzimləyici güzəştlər barədə qərarlar qəbul etmişdir. Bu qərarların icrası nəticəsində banklar tərəfindən ilin ötən dövründə 51 min borc alanına 1,2 milyard manat kredit restrukturizasiya
olunmuşdur. Ümumilikdə 2020-ci ildə Azərbaycan iqtisadiyyatı presidenti olmayan xarici və daxili şoklar kombinasiyasına vaxtında və adekvat cavab vermiş, makro iqtisadi və maliyyə sabitliyi qorunmuş, iqtisadi aktivliyin və məşğulluğun əhəmiyyətli azalmasının qarşısı alınmışdır. 2021-ci ildə iqtisad siyasətinin əsas istiqamətləri. Ötürlükdə təqdim olunan makro iqtisadi çərçivə hesab edir ki, aşağıdakı üç başlıca suala cavab verməlidir. Birinci, dayanıqlı iqtisadi artım trayektoriyasına qayıdış növbəti ildə. İkinci, orta müddətli dövrdə dayanıqlı makro iqtisadi sabitliyin təmin olunması, bu bizim üçün permanent bir vəzifədir. Üçüncü, azad olmuş ərazilərin bərpa, yenidən qurma işlərinin başlanması və dayanıqlı qayıdışın, bu ərazilərə dayanıqlı qayıdışın təmin olunması. Növbəti ilə büdcə layihəsi makroiqtisadi sabitlik platformasına əsaslanır. Neftin bir barilinin 40 dollar qiyməti, məzənnə sabitliyi, bir rəqəmli inflyasiya proqnozu bu çərçivənin baza şərtləri əsas fundamentallarıdır. Növbəti ildə büdcə xərcləri kontrsiklik olmaqla sabitlik bərpa inkişaf prioritetlərinə yönəlmişdir. 21-ci ilin dövlət büdcəsi azad olmuş ərazilərə bərpa və yenidən qurma işlərinin başlanmasını təmin edəcəkdir. Növbəti ilə neft fondundan transferlərin səviyyəsinin sabit qalması kontrsiklik fiskal və monetar siyasətlər baxımından düzgün və məntiqidir. 2017-19-cu illərdə dövlət neft fondunun aktivləri 10 milyard Amerika Birləşmiş Ştatı dollarından çox artmışdır ki, bu artıma yaranmış şəraitdə istifadə, bu artımdan yaranmış şəraitdə istifadə edilməsi makroiqtisadi sabitlik baxımından, inkişaf məqsədləri baxımından olduqca məntiqi və doğru görsənir.